Salam, xoş gördük, hörmətli izləyicilər. Bir daha sizinlə görüşə gəldim. Bu görüşümüzdə biz bir çox kombilərdə baş verən nasazlıqlar və onlarla qalmasına bağlı söhbət aparacaq və kombilərdə yaşıl, qırmızı işıqlarla və dərəcələrlə göstərilən xəta kodları verilir və onların biz aradan necə qaldırılması və nə cür istifadə edilməsi qaydalarına da diqqət yetirəcəyik. Demək olar ki, bir çox kombilərdə Eca, Baykan, Baymaq, İmirqaz, Dəmirtöküm, yəni bir çox kombilərdə xəta kodları qırmızı, yaşıl işıqlarla və dərəcələrlə verir və bunların da hər birinin öz anlamı var. Yəni niyə məhz yaşıl işıq, niyə qırmızı işıq belə? Qırmızı işıqların ümumiyyətlə xəta kodlarıdır. Yaşıl işıqlar isə hər bir hissənin, hər hansı bir hissənin işlədiyini və çalışdığını göstərə bilir. Və eyni zamanda bunların ikisinin, üçünün bir yerdə yanması da yenə bir xəta kodudur, böyük bir xəta kodudur. Hamısının bir yerdə yanması isə, yəni bəzi kombilərdə hamısının bir yerdə yanması isə demək olar ki, anakartın nasazlıqlarını göstərir. Beləliklə, biz bu günləri istənilən kombidən məlumat verə bilərdim, ancaq bir xahiş yenə nəzərə alıb, Wayland kombi barədə məlumat vermək istəyəcəm. Yəni kombilər çoxdur. Türk kombiləri daxil olmaq şərtində Baykan, Baymaq, ümumiyyətlə Dəmirtöküm, bunların da özlərinə görə qırmızı yaşıl işıqlarla yanan, dərəcələrlə yanan növləri var. Ən çox da ki, Dəmirtöküm kombilər müxtəlif bir firma olaraq müxtəlif modelləri var. Onların Atron, Nitron, Nefton, belə müxtəlif formaları var. Ancaq bugünkü kombi yenə xahişi nəzərə alıb məlumat vermək istəyirəm. Wayland kombi Pro kombilər haqqında məlumat verəcək. Burada biz nəyə fikir verməliyik, nəyi bilməliyik? Əsas işıqlar və işıqların qabağında verilən yanıb sönmə lampalarının dəqiqliyinə fikir vermək lazımdır. Yəni nəyi nəzərə almalıyıq? Götürək Wayland Pro kombisin. Bu bir tanışımın fikri ilə bunu bildirirəm və o da bundan qaynaqlanır. Birinci işıq yanıb sönürsə və qarşısında təlimat kitabçasında o 95 dərəcə yüksəklik həddini verir. Yəni temperatur 95 dərəcədən yuxarı qalxdığına görə burada bu kodu verir. Yəni işıq yanıb sönür. Bu niyə yanıb sönür? Artıq 95 dərəcə limit termostat tərəfindən əmniyyətə alınır, kombini durdurur və çalışmaz edir. Yəni aydın məsələdir. Əgər 95 dərəcədən yuxarı limit termostatı onu durdurmasaydı, bu partlayışa, yəni hər hansı bir fəsadlara səbəb ola bilərdi. Ya rezin halqalar deşilə bilərdi, ümumiyyətlə də fəsadlar baş verə bilərdi. Yəni bildiyimiz kimi yanma temperaturu 95 dərəcədən yuxarı qalxanda bu xəta kodu verməlidir. Limit termostatı bunu durdurur və kombini çalışmaz edir. Bu hardan qaynaqlanır? Niyə qaynaqlanır? İndi bunu izah edeyim. Bu dövriyyə nasosundan, esenjordan, ümumiyyətlə tıxanıqlıq olan bir hissələrdən baş verir. Əgər bu düyməli və mexaniki limit termostatları olsaydı, limit termostatı, adi limit termostatı sadə, yəni özü qoşub, özü ayıran olsaydı, o yenə həmin təkrar olaraq soyuyub qoşacaqdı və biz 2 dəfə, 3 dəfə düşəndən sonra artıq fəsadların biraz da artdığını görəcəkdik. Yəni bir dəfə, 2 dəfə yüksək temperatura çatıb ayırırsa, demək orada xırda da olsa nasazlıqlar baş verir. Yəni halqalarda, rezin halqalarından söhbət gedir. Onlarda nəsə belə rezin birləşmələrində fəsadlar baş verir. Biz isə bunu aradan qaldırmaq üçün dövriyyə nasosu, filtr, ümumiyyətlə baş verən hadisələrin haradan baş verdiyini, qaynaqlandığını araşdırmalıyıq. Sonra bir işığı yanmırsa, demək yanmırsa burada yenə bir fəsad var, yəni krantları yoxlamaq lazımdır. Krantlar bağlıdır, açıqdır. Ola bilsin ki, anakartda, kabel xətlərində, hər hansı bir anakartdan gələn kabel xətlərində fəsadlar var və buradan qaynaqlanır. Yəni krant bağlı olanda da bu şeyləri verir, xəta kodlarını verir. Bir yanmırsa, bir işıq yanmırsa. Sonra ikinci işıq yanırsa, isti su rejimində çalışdığını göstərir. Yəni isti su rejimində çalışır, yəni yanırsa, iki işığı yanırsa çalışır.
İsti su gəlmirsə, üç yollu klapan, üç yollu motor deyək. O çalışmır və onunla bağlı araşdırmaq, baxmaq lazımdır. Niyə nasazlıq baş verir, nəyə görə baş verir? Ola bilsin motorda bir nasazlıq var, ya istiqamət dəyişdiricdə bir var. Motoru da söküb elə-belə əllə də motorun üstündə cəryandan ayırmadan da yoxlamaq olar. İsti su xəttini açıb suyun axdığını hiss edən motor irəli-geri hərəkət etməlidir. Əgər irəli-geri hərəkət edirsə, demək motor sağlamdır və onun nədən qaynaqlandığını axtarıb tapmaq lazımdır. Sonra iki işığı yanmırsa, isti su gəlmirsə, axın turbini xətası demək anlamına gəlir. Əgər iki işığı yanmırsa, isti su gəlmirsə, axın turbini burada mühüm rol oynayır. Yəni axın turbini isti suyun gəlməsində ən vacib olan hissələrdən biridir. Yəni axın turbini necə işləyir? Soyuq su, isti su kranı açılan kimi soyuq su axın turbinin pərlərini hərəkətə gətirərək manyetik vəziyyət yaradır və bu vaxt anakartdan məlumat ötürülür ki, artıq axın turbini suyun kombiyə daxil olduğunu bildirir və onu alışdırmaq lazımdır. Yəni bu proses bu cür baş verir. Axın turbini hərəkətə keçir, manyetik vəziyyət yaradır və alışma, isti suyun verməsinə şərait yaradır. Üçüncü yanmırsa, kombi qış rejimində çalışır. Üçüncü işıq yanmırsa, kombi qış rejimində çalışdığını bildirir. Yəni bu artıq çalışmanın olduğunu bildirir, yəni sabit şəkildə işlədiyini göstərir. 4 yanıb sönürsə, aydın məsələdir ki, burada yanıb sönmə söhbəti gedir. Demək, fan, baca, prosestat və xətalarını göstərir. Fan, baca, prosestat. Bunlar üçü kombinin tənəffüs orqanıdır. Bunların hər birində xəta, fan, prosestat, baca xətası bir qaynaqlanır. Yəni, bəzi kombilərdə Y3, bəzilərində F5, yəni müxtəlif kodlarla verir. Ancaq burada 4 yanıb sönürsə, baca, fan, prosestatdır. Burada ən önəmli şey çirklənməni nəzərə almaq lazımdır. Çünki zamanla işləyən kombi çöldən, bayırdan havanı sorub gətirərkən orada özünlə bağlı tozlu kütləni də çəkib gətirir. İstər-istəməz bunu görürük hamımızda. Ən çox da kənd evlərində, rayon yerlərində bu təsadüf olunur. Şəhərlərdə o qədər də hündür mərtəbə binalarda təsadüf olunmur. Ancaq tozlu yerlərdə daha çox bu hallar baş verir. Yəni boru tıxanır, pər tıxanır, pərin üstündə toz çirklər əmələ gəlir, toz çirk belə yığılır ora, balansı pozur, pərin balansını pozur və bu zaman hərəkətsizlik baş verir. Yəni bunu da aradan qaldırmaq üçün ilk növbədə bacanı söküb təmizləmək, fanı söküb təmizləmək, daha doğrusu su altında təmiz yumaq, prosestatı sağlamlıq testi keçirmək lazımdır. Prosestatın sağlamlıq testini yoxlamaq üçün onun ucundakı silikonlu boru vasitəsilə üfürüb sormaqla, onun çık səsini eşitməklə onu təyin edə bilərik ki, sağlam vəziyyətdədir. Digər tərəfdən də onu tam yoxlamaq üçün multimetrlə eyni vəziyyəti təkrar edə bilərik. Yəni sorma, üfləmə zamanı kontakt birləşəndə multimetrdə siqnal rejimində, bazı rejimində qoyuruq onu. O siqnal verirsə, demək bu sağlamdır. Düzdür, bu sağlam kimi görünə bilər, ancaq yenə deyirəm, o bəzən elə sağlam kimi də özünü nasaz kimi göstərir. Bir çox hallarda belə şeylər başıma gəlib, ya bunu öz təcrübəmdən də bilirəm. Yəni, burada gördüyümüz kimi yanıb sönürsə, baca, fan, prosestat xətası verirdi. İndi 4 yanmırsa, baca, fan, prosestat və bir də ki, anakart problemi əmələ gəlir. Yəni, demək ki, 4 yanıb sönürdüsə, fan, baca, prosestat xətası verirdi. Ancaq 4 yanmırsa, baca, fan, prosestatla bağlı, gör nə gözəl izah verir, baca, fan, prosestatla bağlı anakartda problem var. Yəni, fandan gedən xətt anakarta gedir və orada ola bilər hər hansı bir açıq bağlama relesində, hər hansı bir kondensatorda, deyək da mikroprosesorda, hər hansı bir hissədə nasazlıq ola bilər. Ancaq fandan gedən xətt mütləq açıq bağlama relələrində baş verir. Buna görə də o xətanı aradan qaldırmaq üçün yanmırsa xəta kodundan düzgün istifadə etmək lazımdır. Yəni tam izah verir ki, baca, fan, prosestat. Biz yanıb sönürdüsə, orada fan, baca, prosestat ayrıca şəkildə deyirdi.
Bu dəfə isə fan bazı ilə bağlı, proseslərlə bağlı anakartda dövrəyə girir və anakartda olan problemləri nəzərdə tutur. Baxdıqca görürük ki, həqiqətən də kodlar düzdür bir-birinə uyğun gəlməsə də yanıb sönmək, yanmırsa belə şeylər verir. Ancaq bununla yanaşı kodların bəzilərində həqiqətən də çox vaxt rast gəldiyimiz yerlərdə belə şeylərə rast gəlinir ki, onlar bizi yanlış yola göndərə bilər. Məsələn, biraz kənara çıxın. Adi başlı bir dəfə Emirqaz kombidə müraciət olmuşdu ki, təzyiq aşağı kodunu verir, 10 verir, 10 xəta kodu verir. Təzyiq vurulub, təzyiq yerindədir, ancaq kombi işləmir. Yəni təzyiqdən olan bir şey birdən-birə nədən baş verdiyi biraz müəmmalı olur. Yəni 10 verir, ancaq kombi işləmir. Yəni burada ağla gələn ilk şey su təzyiqi ilə bağlı olan su axın turbini, su təzyiq datçığı özünü göstərir. Yəni ikisindən biri, yəni su təzyiq datçığı burada ən önəmli işlərdən biridir. O vurulan təzyiqi oxuya bilmədiyinə görə, hiss edə bilmədiyinə görə anakartdan məlumat otura bilmir və kombi işləmir. Yəni bu aydın məsələdir. Yəni ki, hər hansı bir orqan beyinlə əlaqəlidirsə, orada qırıqlıq var, nasazlıq varsa, o beyinə gedib siqnal çatmır. Burada da olduğu kimi təzyiq datçığı nasaz olduğuna görə və biz onu aradan qaldırdıq, təzyiq datçığını dəyişməklə həmin vəziyyətdən çıxış yolunu tapdıq. Görüldüyü kimi xətalar yenə dediyim kimi düzgün olmaya bilər. İndi burada bəzi xəta kodlarını düzdür, başqalarıyla qarışdırmaq istəmirəm, yəni tam mövzu ilə bağlı. 5 yanıb sönürsə, sistemdə qaz və su təzyiqinin aşağı olduğunu göstərir. Yəni burada niyə məhz 5 yanıb sönəndə su təzyiqi və qazla bağlı problem var? Olar ki, sistemdə hava da ola bilsin, sistemdə təzyiqin aşağı olduğunu aydın bildik ki, burada verir. Təzyiq və hava aydın məsələ ki, olmalıdır. Nəyə görə? Suyun təzyiqi aşağı olanda orada hava da olmalıdır. Yəni dövriyyədə olan su dövr elədikcə istər-istəməz boşluq yaranır və hava təzyiq problemi yaranır. Bu 5-in yanıb sönürsə anlamı biraz qəribə gəlir. Sistemdə hava, qaz və təzyiq problemi kimi görüşür. Yəni filtr də burada ola bilər, pompada tıxanıqlı ola bilər. Bunlar hamısı tək hava, su, qaz ola bilməz. Yəni bu müxtəlif anlamlara gəlir. Filtrdə, pompada burada mühüm rol oynayır. Yəni sistemdə hava aydın məsələn, havanı çıxartmalıyıq. Qaz və suyun təzyiqini tənzimləməliyik. Əgər qaz problemi varsa, qazın filtrinə, ventillərinə baxmaq lazımdır, görək hansında problem var. Qaz modulyatoruna baxmaq lazımdır, qaz klapanına baxmaq lazımdır. Yəni açıb bağlama klapanlarını yoxlamaq lazımdır. Yəni hər şey qaydasındadsa, suyun təzyiqi də qaydasındadırsa, demək ki, buradakı yanıb sönmə 5-də filtr, pompa üzərində dayanmalı oluruq. Yəni filtr, pompa, tıxanma artıq bu xəta kodunu verir. Yəni əgər bu 3 dənə hava, qaz, su problemi yoxdursa, demək tıxanmadan, filtrin tıxanmasından, pompanın tıxanmasından ola bilər. Bundan əlavə bir çox hallarda sensor xətaları baş verir. Yəni sensor xətalarının baş verməsi də burada 6 girişin yanıb sönməsində 6 işığı yanıb sönürsə, giriş və çıxış sensorlarında xətaların olduğu nəzərə salınır və bəzən də elektriklə bağlı, tokla bağlı problemlər yaşanır. Yəni bu giriş sensorları NTZ sensorları deyirik də, yəni isti suyun üstündə, çıxış suyun üstündə, yəni bu suların üstündə radiator geni xəttinin üstündəki NTZ sensorlarında problem yaranır və yarandığına görə də alt işarəsi yanıb sönür. Bu işarənin yanıb sönməsi də bizə yenə deyirəm, ipucu verir ki, giriş və çıxış NTZ sensorlarına baxmaq lazımdır. Eyni zamanda kombiyə girən xətaları da nəzərə almaq lazımdır. Yəni elektriklə bağlı, elektrik bağlantısına bağlı hər hansı bir kabeldə, ya nəsə bir birləşdirici hissədə nasazlıqlar ola bilər. Altı yanmırsa, kombidə alovlanma baş vermir. Altı yanmırsa, kombidə alovlanma baş vermir. Alovlanmanın baş verməsi üçün ilkin olaraq ağlımıza gələn qaz olmalıdır. Yəni kombidə qaz yoxsa alovlanma baş verməyəcək. Qaz valfından tutmuş,
qaz filtrində kimi, qaz xəttində kimi qazı yoxlamalıyıq. Çox adam deyir ki, evimdə yoxlamışam, qaz yaxşıdır, ancaq kombi işləmir. Harda yoxladığını soruşanda deyir, mətbəx qazında yoxlamışam ki, orada qaz yaxşı gəlir və ancaq kombi işləmir. Gəlin belə bir şeyə fikirləşək. Mətbəxdə bir dənə jiqlyor əgər orada qaz buraxırsa, kombinin içərisindəki ən sadə götürəndə belə, ən aşağı götürəndə 12-13 dənə jiqlyor yanırsa, mətbəxdəki bir qaz jiqlyorundan artıqlamasını dəfə 12 dənə artığından orada yanır kombinin içərisində. Bir dənə zəif yanırsa, 13 dənə burada ümumiyyətlə işləyə bilməyəcək. Yəni ilkin olaraq biz qaz xəttindəki qazı yoxlamalıyıq. Qazın təzyiqini elə belə ölçməklə yox, gözəyarı baxmaqla yox, onu manometrlə ölçmək lazımdır. Xüsusi olaraq mexaniki də var, ya da digital var, ölçü cihazları, onlarla ölçmək lazımdır. Sonra isə gəlməliyik, əgər qaz problemi yoxdursa, qaz klapanına baxmalıyıq. Ola bilər ki, orada hər hansı bir nasazlıq var, açıq kapama sağqaclarında problem var. Ola bilər ki, modulyasiyonun özündə də problem ola bilər. Dalğalanma, hallara görə mütləq tənzimləmə aparmaq lazımdır. Yəni, bu hallar baş verirsə, ilk olaraq ağlımıza gələn sensorları, yəni altı yanıb sönürsə, giriş-çıxış xəttin üstündəki sensoru yoxlamalıyıq və girən xəttin üstündə tok problemini həll etməliyik. Altı yanmırsa, dediyimiz kimi, alovlanma yoxdursa, yanğın baş vermirsə, qaz problemi olur. Bu qaz problemi yanmırsa halında baş verir. İndi isə 7 yanıb sönəndə də eyni xətanı verir. Alovlanma xətasını verir, yəni alovlanmır, yanmır və eyni zamanda fan prostestatla bağlı olur. Bəzi kombilərdə də bildiyimiz kimi alovlanma baş vermirsə, kombi 1-2-3 saniyə işləyib, təzədən sönüb, təzədən yanırsa, bu təkrarlanırsa, fan prosestat aydın məsələ ki, və baca problemi özünü burada büruzə verir. Bu halı aradan qaldırmaq üçün, yəni əvvəl də dediyim kimi, bu yuxarıda qeyd etdiyim kimi, orada məsələn 4 yanıb sönürdüsə, fan baca prosestat problemidir. Eyni vəziyyətdəki kimi, burada da yenə fan prosestat baca, əgər o yuxarıdakı hal baş vermirsə, yuxarıdakı 4 yanmırsa, bu fan baca prosesati burada özünü büruzə verdi. Biz bunu burada təmizləməliyik və fanı, prostestatı, bazanı təmizləməliyik ki, xəta kodu aradan qalxsın. Bu kimi hallar demək olar ki, alovlanma baş verməyəndə qaz valfından da, modulyatordan da, nasazlıqlar, zatlar hamısı bayaq dediyim kimi alt işığında yanıb söndüyü kimi bəzi şeylərdən də, çox şeylərdən ola bilər. Məsələn, yanıb sönürsə, alovlanma 7 yanıb sönürsə, alovlanma yoxdursa, fan, prosestat, baca, bunlar aydın məsələ yoxlanmalıdır. Əgər bunlardan da alınmırsa, bu 3 dənə şeydən, tənəffüs orqanından alınmırsa, qaz valfına baxmaq lazımdır, modulyatora baxmaq lazımdır. Əgər nasazdırsa, tənzimləmək lazımdır. Yəni, bir-birini tamamlayan burada hallar baş verir. Məsələn, 6-da yanmırsa, kombidə alovlanma baş vermir. Bu da yenə deyirəm, qazla bağlı problem də ola bilər, prostestatla da, fanla da, baca ilə bağlı ola bilər. 7-də də yanıb sönürsə, alovlanma xətası verir və bu da fan, prosestat, baca kimi götürülür. Və əgər bunlardan alınmırsa, yoxlayırıq bunlardan alınmırsa, demək qaz valfı probleminə rastlaşa bilərik. İndi o da ki, ona nəzarət edib, baxmaqla, yoxlamaqla, qazın giriş-çıxışını yoxlamaqla, açıq kapama klapanları yoxlamaqla, onun yoxlama üsulları var, üfləməklə, qazın təzyiqinin oradan keçib-keçmədiyini yoxlamaqla, hətta modulyatorun özünün xarab olmağından da, qazın dalğalanmasını tənzimləyə bilməməsindən də belə şeylər baş verir və bu kimi halların aradan qaldırılmasında ipuculara diqqət vermək lazımdır. Hər hansı bir ipucu elə insanın özünə və kənardakı insanlara yardım olmağa, belə necə deyim, özümə də boş bilirəm ki, belə halları izah edeyim. Yəni, çəkinmək lazım deyir, kim istəyirsə, nə istəyirsə, bunlardan istifadə edə bilərsiniz. Yəni, bir çox kombilərdə, məsələn, EZA Conferodur, Citrus'dur, Premix'dir, Caloradır, Calora digitaldır. Bunlarda, Caloralarda, məsələn, LED işıqlarla yanma var, LED işığı yanır. Eynilə bu Vaillant kombidə olduğu kimi,
Bir çox kombilərdə də, məsələn, Emirqazda da var bu, sonra dəmir tökümdə də var bu. Baymaqda sadəcə olaraq Baymaq kombilərində, məsələn, türk kombisi olaraq Baymaqda, məsələn, Aydır, Yıldızdır, Lenadır, Nayla, Luxury Lenadır, Skydır, bunların hamısında dərəcə iləndir. Yəni bu kimi kombilərdə dərəcə ilə göstərir. Məsələn, 30 dərəcədə nədir, 40 dərəcədə nədir, 50 dərəcədə nədir? Bunu da mən keçən dəfə boş klassik kombidə sizin üçün bəzi istifadəçilər üçün başa salmışdım. Yəni yenə deyirəm, hər bir kombi haqqında, kata kodları haqqında, kombidə baş verən xətalarla bağlı, kombidə su niyə gəlmir, kombidə su niyə az gəlir, su niyə isti, soyuq gəlir, kombidə təzyiq niyə qalxır, kombidə təzyiq niyə düşür, kombidə təzyiq durduq yeri niyə qalxır və bu kimi halların baş verdiyi bir vəziyyətdə bir çox hallarda bilinən, bilinməyən xətalar ki var, onların araşdırılmasında yardımcı olmağa, kömək eləməyə hazıram. Və yenə deyirəm, dəxli yoxdur. İstənilən bir kombi haqqında heç bir çəkinmədən, eləmədən, məsələn, Baymaqdır, Baykandır, türk kombilər deyirəm, dəmir tökümdür, sonra Ecadır, Emirqazdır, Berettadır, Ayrifteldir. Ümumiyyətlə, bütün kombilərlə bağlı problemlər olanda müraciət etməyiniz lazımdır və sizə kömək eləməkdə özümə borc bilirəm. Və yenə deyirəm, çəkinmək lazım deyil, bilmiriksə biləni başa bilməyəni başa salmalıyıq, biliriksə paylaşmağı da özümüzə borc bilirik. Yəni, ustalar həmişə mən bəzi yerlərdə görürəm ki, müraciət olunur ki, kombimdə belə bir şey olur. Usta deyir ki, falan şeydən ola bilər. Yəni, bu falan şeyin izahını vermək lazımdır ki, hə, belə oldu, belə oldu. Bəlkə həmin istifadəsi onun harada, necə yerləşdiyini və nə iş gördüyünü, necə sökmək lazım olduğunu bilmir. Yəni, çox xahiş edirəm ki, yenə deyirəm, lazım olanda müraciət eləməyi çəkinməyin, yəni müraciət eləyin. Ola bilər ki, yəni, sizin bilmədiyinizi mən bilirəm, mənim bilməyimi də kimsə bilir. Yenə deyirəm, uzun illərin təcrübələrində əsaslanıb bu fikirlərlə sizi bölüşürəm, sizinlə bölüşürəm. Yəni, həm kombi, kondisioner sahəsi üzrə mütəxəssis kimi çalışdığıma görə, müəllim kimi fəaliyyət göstərdiyimə görə, peşə təmayüllü siniflərdə bu sahədə öz bildiklərimi sizə çatdırmağı da özümə borc bilirəm. Çox sağ olun diqqətinizə görə.